Qurban Bayramı ilə əlaqədar olaraq Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti gücləndirilmiş iş rejiminə keçəcək. OTV-nin Oğaz İstinadən verdiyi məlumat əsasən, Qurban Bayramı günü növbəli iş rejimi təşkil olunacaq. Bütün vağzallarda, stansiyalarda mühafizə daha da gücləndiriləcək deyə Nadir Əzməmmədov əlavə edib. Əzməmmədov həmçinin qeyd edib ki, sıxlıqdan asılı olaraq xəttə əlavə vaqonlar da qoşulacaq.